Görkəmli yazıcı, ədəbiyyatşünas alim, elm xadimi Mircəlal Paşayev 26 aprel 1908-ci ildə Cənubi Azərbaycanın Ərdəbil vilayətindən anadan olub. Ədəbiyyatşünas alim Gəncə Müəllimlər İnstitutu ilə Kazan Şərq Pedagoji İnstitutunu bitirib. Azərbaycan Dövlət Universitetinin professoru olub. Onun ədəbiyyat nəzəriyyəsinə dair araşdırmaları, xüsusilə məşhur ədəbiyyatşünaslığın əsasları dərsliyi Azərbaycan filoloji mühitində diqqətə layiq yer tutur. Elm xadimi Dirilən Adam, Bir Gəncin Manifesti, Yolumuz Hayanadır, Yaşıdlarım, Açıq Kitab adlı bir sıra roman, povest və hekayələrin müəllifidir. Alim Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın babasıdır. Mircəlal Paşayev 1978-ci il sentyabr 28-də vəfat edib. 1947-ci il aprel ayının 26-sında Azərbaycanın kino tarixində ilk qadın kino rejissorlarından olan Gülbəniz Əzimzadə anadan olub. Onun filmləri bir sıra kino festivallarda mükafatlara layiq görülüb. Anarın Dantenin Yubileyi povesti əsasında quruluş verdiyi eyni adlı film 1978-ci ildə ekranlaşdırılıb və maraqla qarşılanıb. Gülbəniz Əzimzadənin təkcə Adanı özünlə apara bilməzsən adlı bədii filmi rejissora fəxri mükafatlar qazandırıb. Bunlardan başqa o, qaladan tapılan mücrü, Ötən ilin son gecəsi, imtihan, qətil günü kimi maraqlı filmlərin də quruluşçu rejissorudur. Gülbəniz Əzimzadə 2006-cı il dekabrın 7-sində vəfat edib. Azərbaycanın ən istedadlı şahmatçılarından olan Rauf Məmmədov 26 aprel 1988-ci ildə Bakıda anadan olub. O karyerasında ilk uğrunu 8 yaşında qazanıb. Belə ki, Moskvada keçirilən 10 yaşlı şahmatçılar arasında qalib olmaqla ilk titulunu əldə edib. Təcrübəli şahmatçı 15 yaşında beynəlxalq qrasmeyster adına layiq görülüb. Rauf Məmmədov gənclər arasında 4 qat, kişilər arasında isə 5 qat Azərbaycan çempionu olmaqla yanaşı, 16 yaşında gənclərin Avropa çempionatında da qızıl medal qazanıb. Beynəlxalq arenalarda ölkəmizi layiqincə təmsil edən qrasmeysterimiz 2015-ci ildə Minskdə şahmatın blitz növündə Avropa çempionu olub. Rauf Məmmədov Pekində ümumdünya intellektual oyunlarında da qızıl medala layiq görülüb. 1986-cı ilin bu günü Çernobıl hadisəsi baş verib. Ukraynanın paytaxtı Kiyevin 100 km şimalında yerləşən Çernobıl Atom Elektrik Stansiyasında 4-cü blokun partlaması nəticəsində çoxlu güclü radioaktiv sızma səbəbindən bu hadisə 20-ci əsrin ən böyük texnogen qəzası kimi tarixə düşüb.